Mayın 15-dən 17-sinə də Bakı Ekspo Mərkəzində bu ilin 4 ixtisaslaşmış sərgisini özündə birləşdirən ən geniş miqyaslı tədbir keçiriləcək. Bu barədə bugün keçirilən mətbuat konfransında məlumat verilib. World Food Azərbaycan 2019 sərgisində 19 ölkədən 189 şirkət iştirak edəcək. Kənd Təsərrüfatı Nazirliyi 13-cü Azərbaycan Beynəlxalq Kənd Təsərrüfatı sərgisində ilk dəfə olaraq öz milli pavilyonu ilə təmsil olunacaq. IPEC Caspian və Horex Caucasus sərgilərində də dünyanın ən tanınmış şirkətləri öz məhsullarını nümayiş etdirəcəklər. Bu sərgilər 32 ölkəni təmsil edən 440 şirkət, eləcə də 11 milli və regional qrupu bir araya gətirəcək. Ötən illə müqayisədə sərginin ekspozisiya sahəsi 20% artıb. Eksponentlərin 70%-ini xarici şirkətlər təşkil edir. Xanım Nağıyeva, Vüsal Vidadoğlu, Əfqan Poladlı, Azərtac.